Salam dəyərli müəllimlər, mən Tural müəllim. Bu günləri MİQ və sertifikasiya hazırlaşan ibtidai sinif müəllimləri üçün növbəti 10 qızıl qayda ilə qarşınızdayam. Bu dəfəki mövzumuz cədvəl diaqram qrafiklərdir. 10 qızıl qaydadır, 10 sual izahıdır. İnşallah ki, bu yolda dediyim kimi çəkdiyiniz əziyyət bəhrəsini verər. İnşallah ki, hər kəs öz əziyyətinin bəhrəsini görəcək, buna inanıram. Və qısa məlumat verim ki, davamlı videolar üçün kanala mütləq abunə olun və bildiriş butonunu da orada tıklayın ki, həmişə yeni bir vizah gələndə, canlılar olanda kanala qoşula bilərsiniz. Həmçinin onlayn qruplara qoşulmaq üçün ekranda göstərilən nömrə ilə yaza bilərsiniz. 073 367 3022 nömrəsinə qeyd edim ki, aprel qrupu artıq bugündən, bazar gündən artıq başlayır dərslərə. Kimlər dərslərə qoşulmaq istəsə, ekranda göstərilən nömrəyə yaza bilər. İndi isə keçək 10 sualın izahına. Başlayaq birinci sualdan. Qrafik cədvəllər olduqca maraqlı mövzudur, suallar maraqlıdır. Burada birinci sualda belə bir sualdır. Göstərilən qrafikdə avtomobilin yanacaq bakındakı benzinin zamana görə dəyişməsini göstərir. Neçə saat sonra avtomobilin bakında 20 litr benzin qalar? Dəyərli müəllimlər, gördüyümüz kimi avtomobilimizin bakı 50 litr benzin tutur. 10 saatda 50 litr benzin istifadə edir daha doğrusu. Baxın, orada qrafik harda kəsibdir. 10 saatda deməli 50 litr 10 saat ərzində 50 litr benzinin istifadə olunduğunu göstərir qrafikdə. Və burada deməli bizə deyir ki, bizə burada verib ki, 10 saata 50 litr istifadə olunur. Bizə deyir ki, neçə saat sonra avtomobilin bakında 20 litr benzin qalar. Aha, deməli biz burada nə edirik? 50 litr benzindən 20-ni çıxırıq. Çünki 10 saatda 50 litr istifadə olunduğunu göstərir də bu. İndi 20 litr qalması üçün gərək 30 litr istifadə olunsun. Yəni 50-dən 20-ni çıxırıq. Çünki bu benzinin istifadə olunmasını göstərir də. Zamana 30 litr deməli gərək istifadə olunsun ki 20 litr qalsın. İndi sonra tənasüb qururuq. 10 saata 50 litr benzin istifadə olunur. Bizə nə lazımdır? Bizə lazımdır ki 30 litri neçə saatda istifadə edir? X-a yazırıq 30 litr. Burada da çarpaz vururuq. Yəni 30-u vururuq ona, 30-u vururuq ona, 50-ni vururuq X-a. 50-ni x-a vururuq. Buradan da x-in qiymətini tapanda 30 vurulsun onu 50-yə bölməliyik. 30 vurulsun onu 50-yə bölürük. 300-ü də 50-yə böləndə 6 eləyir. Yəni ixtisar da aparmaq olar. Düzgün cavab olacaq 6 saat. Yəni C variantı burada doğru cavab olacaq. İndi isə keçirik növbəti sualların izahına baxırıq. Aha, ikinci sual. Deyir, yuxarıdakı cədvəl müxtəlif ərzaqların çəkisinə görə uyğun qiymətləri verilibdir. Hansı ərzağın 1 kiloqramının qiyməti daha bahadır? Bu, belə sualları həll eləmək üçün burada miqdarı onun çəkisinə bölməliyik. Məsələn, buğdanı yoxlamaq üçün buğdada 850-ni 300-ə böləcəyik. 850-ni də 300-ə böləndə təqribi qiymətlər burada çıxacaq. O da eləyəcək təqribən 2, deməli 850-ni 300-ə böləndə, o da eləyəcək təqribən 2,7. Haradasa təxminən belə 2,8, 2,7 eləyəcək. Yəni, tam 3 olmayacaq. İkincidə 960-ı 350-yə böləndə, burada artıq düşəcək 3 tam təxmini, yox, yenə də 2 tam təxminən, yenə 2,8, 2,7 belə təqribi qiymət. Amma məsələn, çəltikdə görürsünüz, böyük qiymət çıxır. Artıq çəltikdə 720-ni 200-ə böləndə, deməli 720-ni 200-ə böləndə 3,6 düşür. Burada tamla düşür, yəni tam bölünür. 1020-ni 360-ə böləndə, 1020-ni 360-ə böləndə o da düşəcək. Heç bu 3 deyilmir, 2 tam yenə də təxminən 8 eləyir. Belə. Axırıncıda isə qarğıdalda 910-u 240-a böləndə, burada artıq düşəcək, deməli, 720-ni biz 200-ə böldük, aldıq 3,6. İndi burada isə təxminən deməli düşəcək, biraz da böyük qiymət düşəcək. Yəni 910-u böləcək 240-a, 910-da 240-a böləndə 3 düşür, qalıq burada düşür. Yəni 7-dən 3 tam elə 910-u 240-a bölsək, məsələn, 3 dəfə düşür. Çünki bunu biz indi çəltiklə müqayisə edəcəyik. Görək çəltik baha gəlir, yoxsa bu 0,990. Burada da təzədən 340-ın içində deməli 1900-ün içində 240 8
7 dəfə düşür. Ən azı 7 dəfə düşür. 8 dəfə yox, 7 dəfə düşür. Hə, 7 dəfə düşür. Yəni 3 tam onda 7-dir. Yəni ki yəni ki artıq qarğıdalı gördüyümüz kimi çəltiyi vurub keçir. Yəni doğru cavab burada Y variantı olacaq, qarğıdalı. Çünki çəltiklə aralarında fərq yarandı. Çəltikdən baha oldu. Çünki 910-u yenə deyirəm 240-a böləndə, yəni 3 tam 16-dan yuxarı qiymət düşəcək. O da böldük 3 tam 17 təqribən düşdü. Deməli burada da doğru cavabımız olacaq. Qarğıdalı cavabı düzgün cavab sayılır. Yəni Y variantı doğru cavab sayılır. Burada deməli nə edirik? Hər birini öz kütlələrinə bölmüş olduq. Və ən baha çəltiyi qarğıdalını tapdıq. Gəldik növbəti 3-cü suala. Deyir 4 il ərzində verilən istehlak kreditlərinin miqdarı biznes kreditlərindən nə qədər çoxdur? Aha, burada deməli istehlak kreditlərinin gördüyümüz kimi istehlak kreditlərini bax belə zolaqlı xəttdən göstərilir. Biznes isə ağ xəttdən. Deyir ki, verilən istehlak kreditlərinin miqdarı biznesdən nə qədər çox olub? Deməli biz burada nə edəcəyik? İstehlakları toplayıb biznesdən çıxacağıq. 2004-də istehlak 3 olub, 2005-də yəni gördüyümüz kimi 3 olub, 2005-də istehlak 4 olub, 2006-da istehlak krediti 5 olub, 2007-də istehlak krediti yenə 5 olub. Yəni istehlak krediti ümumi olub 17 olub. O da indi 1000-lə veribdi burada. 17000 olubdu. Çünki burada yazılıb ki, sayı 1000 ədəddən verilib. İndi gəlin biznes kreditlərini tapaq görə biznes nə qədər olub. 2004-cü ildə biznes ağlara baxacaq 2 olub. 2005-də biznes 3 olub. 2006-da biznes 1 olub. 2007-də 2 olubdu. Yəni biznes olub yekunda 5, 6, 8 olub. Bu da yanına 0 yazsaq 8000 olacaq. Çünki orada say 1000-lə verilib. Axırda 17000-ə 8000-i çıxacaq. Doğru cavab 9000 olacaq. Yəni deyir ki, istehlakın sayı biznesdən nə qədər çox olub? 17000-dən çıxacağıq. Deməli 8000-i, doğru cavab 9000 alacağıq. Yəni D variantı. Gəldik növbəti suala, 4-cü suala. Deyir, göstərilən diaqramda ABCD şirkətlərində çalışan işçilərin sayıları verilib. Bu şirkətlərdə cəmi 1440 işçi olarsa, B şirkətində, A şirkətində nə qədər çox işçi var? Belə suallarda biz müəllimlər deməli tənasüb nə edirik və dairəvi diaqramalarda, yəni belə dairəvi diaqramalarda yadda saxlayın, tam bucaq 360 dərəcə olur. Yəni burada tam işçi sayı 360-ı 1440-a bərabər eləyəcək. Çünki biz deyirik ki, tam bucaq 360 dərəcədir. İndi burada tənasüb quracağıq. İndi deyir ki, A, B, B şirkəti A-dan nə qədər çoxdur? B-də gördüyümüz kimi 110 dərəcədir. A-da isə 70 dərəcədir. Əvvəlcə bu dərəcələrin fərqini bir-birindən tapacağıq. Yəni 110-dan çıxacağıq 70-i, o da eləyəcək 40 dərəcə. Yəni B A-dan 40 dərəcə çoxdur da bucaq olaraq. Bunu görürük. İndi biz tənasüb quracağıq. Tam bucağa 360 dərəcə yazacağıq. Nə qədər şirkətdə işçi var? 1440 işçi var və həmin o 40 dərəcəyə X yazacağıq. Yəni o fərqi tapmaq üçün. Belə deyə bilərsiniz. Məsələn B-ni ayrıca taparsınız 110 dərəcəni, A-nı ayrıca taparsınız 70-i, sonra bir-birindən çıxarsınız. Sadəcə mən bir başı olsun deyə ona görə bucaqları əvvəldən çıxdım. İndi tənasüb quracağıq. 360x bərabər olacaq. Hamısı düz mütənasibdir. Yəni çarpaz vurulur. 360x bərabərdir 40 vurulsun 1440. Burdan da x-in qiymətini tapanda 1440-ı 40-a vurub 360-a bölməliyik. Burada da yaxşı olar ki, ixtisar aparaq. Elə 1440 360-a tam bölünür. 4 dəfə düşür. 4-ü də 40-a vuranda o da 160 dərəcə 160 eləyir. Deməli 160 nəfər eləyir. B şirkətində A-dan 160 işçi çox çalışır. Cavab B variantı olacaq. Gəldik 5-ci suala. Burada yenə 360 dərəcəlik bucaqdır. Bu, bax, bu kvadrat olan düz bucaq deməkdir. Bu düz bucağın işarəsidir. Bura 90 dərəcədir. Bura 90 dərəcə. Avtomatik biz buranı tapa bilərik. 3-cü bucağı tapmaq üçün 360-dan çıxacağıq. Digər məlum bucaqların cəmini. Biri bizə verib 120 dərəcə. İki də orada işarədən bilirik ki, düz bucağın işarəsidir. Yəni 90 dərəcəlik bucaqdır. 360-dan biz çıxacağıq 120 ilə 90-ın cəmini. Yəni 360-dan 210 çıxacağıq. 360-dan da 210 çıxanda da 150 dərəcə eləyir. Deməli artıq biz 3-cüyə 150 dərəcə tapdıq. 3-cüyə 150 dərəcə tapdıq. İndi bax bizə 3-ünün cəmini 600 kiloqram verib. 3-ünün cəmini neçə dərəcədir? 360 dərəcə. Yəni tam bucaq 360 dərəcədir. 360-a yazacağıq 600 kiloqram. Yenə tənasüb quracağıq.
150 dərəcə yazacağıq x və çarpaz vuracağıq bildiyimiz kimi. Deməli 360x bərabər olacaq. 360x bərabər olacaq. 150-ni vuracağıq 600-ə. Buradan da x-in qiymətini artıq rahat tapa bilərik. X-in qiymətini tapmaq üçün 150-ni 600-ə vurub 360-a verəcəyik. 150 vurulsun, 600 bölünsün 360. Buradan da deməli ixtisar apara bilərik. 600-lə məsələn 160 120 ixtisar gedir. 5 dəfə qalır. Burada 3 dəfə qalır. Ondan sonra isə bu da ixtisar aparsaq 30 deməli 150-ni 3-ə böləndə 50 qalır daha doğrusu. Axırda da 50-ni 55-ə vuranda 250 olacaq. Deməli testimizin düzgün cavabı burada 250 cavabı olacaq. Yəni ixtisar aparmaq daha yaxşıdır vurub bölməkdənsə. Düzdür, orada yəni deyirəm kömək olaraq hesablayıcım da verirlər. Yəni kalkulyatorda imtahanda olur, kompüterdə olur, amma yenə də çalışın özünüz ixtisar aparın. B variantı doğru cavab sayılır. Gəldiyin növbəti 6-cı suala göstərilən qrafikin bitkinin boyunu zamana görə dəyişməsini göstərir. 9 ay sonra bitkinin boyu neçə santimetr olar? Dəyərli müəllimlər, bax burada bitkinin başdan boyu 4 santimetrdir. Qrafik onu göstərir. Yəni bitkinin əkilməmişdən əvvəl, buradan yazıram, əkilməmişdən əvvəl boyu 4 santimetrdir. Bitkinin boyu əkilməmişdən əvvəl 4 santimetrdir. İndi artıq biz bitkinin boyunun necə dəyişdiyini görə bilərik. Bitkinin boyu deməli 6 aya neçə santimetr artıb? 6 aya 6-dan 4 çıxırıq 2 santimetrdə. Əvvəl boyu 6 santimetr idi. Deməli bitkinin boyu 6 aya 2 santimetr artıb. 6 aya 2 santimetr artıb. İndi bizə deyir ki, neçə 9 ay sonra boyu nə qədər olar? 6 aya 2 santimetr artıbsa, yəni bax bu 6-dan 4-ü çıxdıq. O zaman bizdən 9 ay soruşur da. 9 ay soruşduğu üçün 9-a yazırıq x və çarpaz vururuq yenə. 6x bərabər olur. 9-u vururuq 2-yə olur 18. Buradan da x bərabər olacaq 3. 18-i 6-ya böləndə 3. Amma cavab 3 deyil. Heç variantlarda da yoxdur. Çünki bitkinin öz boyu da var da. Biz demişdik ki, əkilməmişdən qabaq boyu 4 cm-dir. Burada yazmışıq. Həmçinin bax bir də göstərəm. Bu qrafikdə də bax buranı göstərir. Yenə deyirəm. Deməli bitkinin boyu 4 idi əkilməmişdən qabaq. İndi 3 də artdı. 3 cm də artdı. Yekunda nə qədər oldu? 7 cm. Cavab D-dir. Deməli əvvəlcə 6-dan 4-ü çıxdıq 2 cm. 6 aya 2 cm artırsa 9 aya nə qədər artar? 9 aya 18, 3 cm artar. Həmin 3-ü də əkilməmişdən əvvəlki boyun üzərinə gəldirik. Cavab 7 alırıq. Gəldi 7-ci suala. Deyir, qrafikdə şamın zamana görə ərimə qrafiki verilib. Neçə saat sonra şamın uzunluğu 6 cm-ə çatar? Bax, burada yenə də şamın uzunluğunu 3 saatə 30 ərim yiba. Əvvəlcə 30-dan 18-i çıxırıq. Qrafik onu göstərir. 18-dən 30 aralığı 12 cm-dir. Yəni, şam 3 saatə 12 cm əriyir. 3 saatə 12 cm əriyir. Yenə də tənasib quracaq. 3 saatə 12 cm əriyir. Yəni, birinci növbədə 30-dan mütləq 18-i çıxmalıyıq. Çünki qrafikdə bu aydın görünür də həmincisə. Yəni 3 saatə 30 ərimir. 3 saatə 12 ərir. Deyir, uzunluq 6 cm-ə çatar. Çamın da uzunluğu 30 cm-dir. Qrafikdə göstərilir. H bərabərdir 30. İndi 6 cm-ə çatmaq o deməkdir ki, 30-dan 6 çıxarıq. Gərək 24 ərisin ki, 6-ya çatsın da. Çünki bu qrafik şamın əriməsini verib. Deməli 30-dan 6 çıxarıq ki, 24 santimetr gərək ərisin. 24 santimetr gərək ərisin ki, 6-ya çatsın uzun hündürlüyü. Ona görə burada 3 saata 12 santimetr yazacaq. Bura x yazıb, bura neçə santimetr yazacaq? 24 santimetr. Və yenə də tənasib quracaq. Deməli, 12-ni vuracaq x-a, 3 saata 12 əriyir. Bizə 24 əriməsi lazımdır. 12-ni vuracaq x-a, 3-ü də 24-ə vuracaq. 12x bərabərdir 72 olur. 72-ni də 12-yə böləndə cavab 6 olacaq. Yəni 6 saatdə şamın hündürlüyü 6 cm-ə çatar. Yenə deyirəm 6 cm-ə çatmaq 24 ərməsi deməkdir. Çünki 30 hündürlüyü var axı şamın. Deməli keçirik növbəti suallara baxırıq. 8-ci suala. Deyir aşağıdakı cədvəl bir turnirdə qatılan ölkələrlə B ölkələrində oynadıkları oyun və oyunlara gələn tamaşaçı sayı verilmişdir. Hər oyuna düşən tamaşaçı sayı hansı ölkədə daha çox olmuşdur? Bayaq elədiyə belə bir məsələ bir-birinə böldük və orada deməli axırda aldıq ki, qarğıdan ən bahadır. Burada da bax, yenə həmin qaydandan 80.000 ikiyə böləcəyik. Fransada görə bir oyuna təxminən nə qədər azarkeş gəlir? 40.000 azarkeş gəlir. Fransa oldu 40.000.
Burada tam bölündü. İndi İspanya'da 180 bini böləcəyik 4'e. İspanya'da düşecek 180 bin 4'e bölende 45 bin düşür. Yani ortalama tapırıq ki bir oyuna ne kadar azarkeş gedir. İndi belə bir statistikalar olur da. İndi İtalya'ya bakırıq. İtalya'da 300 bini 6'ya böləcəyik. İtalya'da ortalama 50 bin gedir stadyona adam. 50 bin. Ve demeli Almanya'da ise 84 bini yok 840 bini bölürüyor 12'ye. 840 bini 12'ye bölende o da 70 bin edir. Almanya'da 70 bin gedir. Ve futbolun yaratıcıları olan İngiltere'de göre ne kadar adam gedir? 1 milyon 200 bindi gördüğümüz gibi. 1 milyon 200 bin ədədini böləcəyin 16'ya göre İngiltere'de ne kadar adam gedir stadyona? Demek 1 milyon 200 bin ədədini de 16'ya bölende o da bize verir 75 bin. Yani en çok İngiltere'de gelirmiş. Demek cevap olacak 75 bin. Yani en çok burada gördüğümüz gibi 75 bindir. Ona göre İngiltere Y variantı doğru cevap olacak. Geldik 9. suala. Aşağıdaki grafik dolu bir havuzun zamana göre değişmesini göstereyim. Bu grafiğe göre havuz ne kadar sustur? Bak burada yine de grafikte gördüğümüz gibi. Bak buradan 2'den 5 aralığında bir interval götürür. Yani havuz bak 5 saatte 21 boşalmır ha. Evvelce 5'ten 2'ni çıxırıq. Həmin o saatların fərqini tapırıq. 5'ten 2'ni çıxırıq. Eləyir 3 saat. Yəni hovuz 3 saatte 21 metre kub su boşalır. Görürsünüz harada kəsibdir burada 21'de. Yəni 3 saatte 21 metre kub su boşalır. İndi bizə deyir ki nə qədər hovuz su tutur. Hovuz tam neçə saatte dolur? 5 saatte. 5'e de yazırıq x. Yəni bu 5'ten 2'ni çıxdıq 3. 3'e yazdıq 21. Ve ümumi 5'e yazırıq. Çünkü hovuz 5 saatte tam dolur. Da bakın burada. B yani 5 saatte dolur. Şimdi burada çarpaz vururuz. 3x beraber 5'i vururuz 21'e. Buradan da yine ixtisar da aparabilirsiniz. 35 alınacak. Bir başa da yazabilirsiniz. X beraber 105'i 3'e bölək. 105'i de 3'e bölende 35 edilir. Demek ki hovuz ne kadar su tutur? Hovuz 35 metreküp su tutur. Yani A variantı tam doğru cevap olacak. Ve geldi nihayet 10. suala. Diğer şekildeki diagramda müəssisənin 4 illik alış-satış vəziyyəti verilmiştir. Müəssisənin 4 illik gəliri nə qədərdir? Gəlir necə tapılır müəllimlər? Gəlir tapanda satışdan alışı çıxırsınız da. Tutaq ki, məsələn, bir markeri almışsan 2 manata, 3, 1 manata, 3 manata satırsan. Deməli, 1 manat gəlirim var. Gəlir necə tapılır? Satışdan alışı çıxacağıq. Deməli, ona görə burada satışları bir toplayaq. Alışları da bir. 2007-ci ildə satış nə qədər olubdu? 75 olub. Əvvəlcə satışı hesablayaq. Deməli 75 olub. Ondan sonra 2008-ci ildə satış 65 olub. Üstəgəl 65. Ağ isə satışı göstərir. Burada verilib. Sonra 2009-da 100 olubdu. Gördüyümüz kimi 100 olub. Və nəhayət axırıncı 2010-cu ildə isə yenə burada isə 80 olub. Ya buradakı qiymətləri toplasaq 140, 240, 320 min. Orada da minlə verib. 320 min satış olubdu. İndi gedirik alışa baxmağa. Görək alışımız nə qədər olubdu. Alışa baxırıq. Alış 2007-də 60 olub. 2008-də alış 85 olub. Gördüyümüz kimi elədi 145. Sonra 2009-da 70 olub. 2010-da da 50 olubdu. 70 və 50-ni toplayacağıq. O da eləyəcək 120, 180, 265 eləyəcək. Deməli 265 burada satış olub. Alış olub. 320-də satış. 320'den axırda 265'i çıxacağıq. Deməli o da bize verecek 55. Yani B variantı doğru cevap olacak. Deməli 2007'de 75 satış olub. 2008'de 65. 2009'da 100. 2010'da 80. Ümumi oldu satışımız 320. 2007'de alış 60. 2008'de alış 85. 2009'da alış 70. 2010'da alış 10. 50. Burada da 265 edir. 320'den de 265'i çıxanda demeli cevap edəcək 55. Yani B variantı. Geldi video izahın sonuna. İnanıram ki videonun her biriniz için kömək dəydi. Dikkatiniz için her birinizi teşekkür ederim. Kanala abone olmağı unutmayın. Online derslere de koşulmak için ekranda gösterilen nömrəyə yazabilirsiniz. Dikkatiniz için her birinizə sonsuz teşekkürümü bildirirəm.